Fransada növbədən kənar parlament seçkisinin ilkin nəticəsinə görə sağçı Milli Birlik Partiyası 34% səslə birincidir. Solçuların Alyansı Yeni Xalq Cəbhəzi Partiyası 28,1% ilə ikinci, Makronun partiyası isə 20,3% ilə üçüncü yerdə qərarlaşıb. Respublikaçıların partiyası 10,2% ilə dördüncü yerdədir. Seçkidə seçici iştirakı son 46 ildə ən yüksək səviyyəyə təxminən 65,5% çatıb. Həmçinin birtərəflər səslərin 34,5%-ni təşkil edib. İfrat sağçı Marin Le Pen seçiciləri ikinci turda da fəal olmağa və Milli Birlik Partiyasına səs verməyə çağırıb. Bildirib ki, Fransız xalqı Milli Birlik Partiyasını irəli apardı və Fransa Prezidenti Emmanuel Macronun düşərgəsini məhv etdi. 2012-2017-ci illərdə Fransaya rəhbərlik etmiş Respublikanın keçmiş prezidenti François Hollande isə növbədən kənar parlament seçkisinin birinci turunda parlamentə seçilə bilməyib. Hollande'ın sözlərinə görə o rayon üzrə 37,63% səs toplayıb. Seçki üçün isə 50% səs tələb olunur. Hollande ikinci raundda mübarizəni davam etdirmək niyyətindədir. Sağçı Milli Birlik Partiyasının lideri Jordan Bardella da Nazirlər Kabinetinə rəhbərlik etmək niyyətini təsdiqləyib. İyulun 7-sində seçkinin ikinci turunda partiyasını dəstəkləməyə çağırıb. Bildirib ki, konstitusiyaya və dövlət başçılarının səlahiyyətlərinə hörmətlə yanaşacaq. Öz siyasətini də həyata keçirməkdə israrlı olacaq. Fransa Prezidenti Emmanuel Macron isə ikinci turda Jordan Bardella və Marine Le Pen'in Milli Birliyinə qarşı Demokratik Birliyə dair çağırış eləyib.